Növbəti məsələ rename-dir. Hansı ki, biz burada e, sütunların e, adlarını dəyişə bilərik, məsələn. Gəlin burada e, rename desək, mən adını dəyişirəm. Voyuram sıra nömrəsi. Keçsək, artıq e, adı gördüyümüz kimi dəyişmiş oldu. Eləcə də sütunun üzərinə 2 dəfə klik etməklə bunu da dəyişə bilərəm və e, sağ düyməyə klik edib e, rename deyə bilərəm burdan və yenə də eyni qayda ilə adını dəyişmiş olaram. Hər üçü belədir ki, eyni məsələyə xidmət edir. Replace values səhsin görürük biz burada. Replace values də Home menyusundan bizə tanışdır. Sadəcə Home menyusuna fərqli olaraq bizim əlavəmiz var burada Replace errorsdur. O da nəyə xidmət edir? Xanalarda olan error nəticə vermiş e, məlumatları istədiyimiz məlbəhla dəyişə bilərik. Məsələn, gəlin e, bu tarix formatını dəyişək. E, əlavə edək məsələn full number dəstəksək bu error verməyəcək bizə. Təpəyə dədirsə nə olacaq? Okei. Okay. Error nəticəmizi aldıq, amma bizə bu error nəticə təbii ki lazım deyil. Bizə lazımdır ki, orada hər hansı bir dəyər olsun bunun üçün nə edəcəyik? Bunu replace value deyib replace error desəm, artıq oçu təyin eləyir ki, xanada olan bütün sütunda olan errorları dəyişmək lazımdır və məsələn biz bura yazaq ki, sanofarlapın da bir daha doğru tarix formatında bir məlumat da verdik. OK, klik eləsən, artıq həmin bütün errorlar bu bizim yazdığımız yeni dəyərə uyğun olaraq həyata keçmiş olacaq. Geri qaytaraq bu prosesləri. Və eləcə də replace value istəməklə də təbii ki biz istədiyimiz dəyəri istə digər fərqli bir dəyərlə əvəzəşdirə bilərik. Hansı ki, onu da biz home menyusunda etmişik. Növbəti məsəldə fill down və fill up var ki, şey, bu fill down və fill up ə, bizim boşluq olan, belə deyək, boş olan xanalarımızı doldurmağa xidmət edir. Məsələn, bizim bu datamızda bir neçə ə, boş ə, xanalar var. Biz onları doldurmaq istəyə bilərik bu fill down fill, və ya həm də fill up vasitəsilə. Ə, deyək ki, mən bu sütunun üzərində fill down desəm, artıq ə, bizə görə çərxa tərəf məsələn hansısa ki burada bir boşluq xanamız var özündən yuxarıdakı xana sünqayıbdır özündən aşağıdakı xana isə qubadır biz əgər burada fill down desək boşluq xatamızı bu xanamıza özündən yuxarıda olan xananın dəyəri yəni sünqayət dəyəri aşağı düşmüş olacaq yox əgər fill up desək bu zaman aşağıdakı xananın dəyəri olan quba boşluğu doldurmuş olacaq və eləcə də eyni analogiya ilə aşağıdakı digər boşluq olan xanalarda da bu proses həyata keçiriləcək. Görünür ki, gəlin indi fill down edək. Fill down etsəm artıq 0 e, belə deyək olacaq suqayət. Gördüyümüz kimi həmin dəyər artıq dəyişdi, suqayət oldu və eləcə də digər bütün e, boşluq olan xanalar e, öz-özlüyündə özündən yuxarıdakı dəyəri almış oldu. Gəlin indi digər fill up-ı da yoxlayaq. Fill menyusundan yenə fill up seçsəm artıq bizim sətrimiz hazırdır. Bək, bu sətrdir fil after hav artıq həmin ə, özündən aşağıdakı dəyəxananın dəyərini almış oldu və eləcə də digər aşağıda olan bütün xanalar. Pivot və nonpivot haqqında növbəti videolarda danışacağam. Hal-hazırda isə move və convert to list adda danışacağıq. Move dedikdə bizim ə, sütunlarımızın yerini dəyişilməsi nə xidmət edir? Hansı ki biz bunu sütunun üzərində kursoru basılı saxlamaqla, sağa-sola hərəkət etdirməklə istədiyimiz yerə gətirə bilərik. Və ya hətta biz istəyə bilərik ki, indi bizim sütunlarımız siyasi uzun ola bilər. Bunun üçün məsələn move-dan istifadə edə bilərik. Məsələn mən istəyirəm ki, əgər filial adları Hesabatımda ilk əvvələ olsun zaman filiala klik edirəm. E, to beginning desəm artıq siyahıda ən birinci məni filial adlarım olacaq və yaxud da bunu mən ən sona daşımaq istəsəm ümumi e, move, move menyusundan seçəcə, seçəcəm to end. Bu zaman nə olacaq? Ən sona gəlmişəcək. Elincə də mən e, bu sütunu sağa və sola hərəkət etdirə bilərəm, hansı ki ə məsələn left desəm artıq filial sütunu sola getmiş olacaq, zıra yəni sağıç nömrəsindən əvvələ keçmiş olacaq və ya da ə, move right desəm bu zaman artıq ə, öz yerinə köhnə yerinə qayıtmış olacaq, yəni özündən sağdakı xananın yerinə keçmiş olacaq, sağdakı xana isə filial sütununun yerinə gəlmmiş olacaq.